Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Məşhur klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Hüseyin ötən gün birinci nikahdan olan qızı ilə uşaqlar üçün təşkil olunmuş gecəyə qatılıb. O Instagram hesabında qızı ilə fotosunu paylaşaraq "Sən mənim dünyamsan" sözlərini yazıb. Qeyd edək ki, Hüseyinin birinci nikahdan iki qız evladı var. Keçmiş həyat yoldaşı onunla qızlarının görüşünə qadağa qoymuşdu. Daha sonra Hüseyin aktrisa Aysel İbrahimova ilə ailə qurub. Cütlüyün yeni doğulan oğul evladı var. Thank you.